Apşerona geri. Havanız değişti. Kombiden kondisyonere. Bütün iklim avadanlıklarına endirim. Apşeron'da her mevsim güzeldi. Apşeron Ticaret Merkezi. Evin için her şey. Ünvan Dökvatan Dairesi'nin yanı. Verilişimizin baş sponsoru Apşeron Ticaret Merkezi'dir. Apşeron Ticaret Merkezi alışverişe yeni bir nefes getirir. Elektronikadan mebele, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Apşeron Ticaret Merkezi'ndən alın. Xərcinizi dəfələrlə azaldın. Apşeron Ticaret Merkezi. Eviniz üçün hər şey. Ünvan Dökvatan Dairəsinin yanı. Telefon nömrələri Ulduz 67-67. Xüsusi sponsorumuz xoşbəxt anaların seçimi olan dünya brendi Predo'dur. Bütün anaların ən çox narahat edən məsələlərdən biri uşaq bezlərinin düzgün seçilməsidir. Körpəniz üçün uşaq bezi seçərkən nələrə diqqət etməlisiniz? Yanlardakı elastik bantlar uşağın hərəkətinə mane olmasın. Nəmi daha yaxşı oturtsun. Körpənizin dərisini tərdən və bişməcədən qorusun. Dünyanın 85-dən çox ölkəsində milyonlarla valideyn bu səbəblərə görə körpələri üçün Predo uşaq bezlərini seçir. Predo Baby, həyatınızı daha rahat və xoşbəxt etmək üçün uşağınızın qayğısına qalır. Xüsusi sponsorumuz Bizondur. Yeni Bizon White Diamond qarşınızdadır. İstənilən fəsildə zövqünüzü oxşayacaq Bizon White Diamond'un dadına baxın və ləzzətini hiss edin. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quick əşyalarıdır. Quick əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisayt mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quick-in şirə çəkəni, ət çəkəni, kofe üydən aparatı, mikseri, feni, tost soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cihazdır. Quick əşyaları, evimin əşyaları. Xüsusi sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlaq, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber maqnit kimi yapışır. Slavyanka suları Komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Sponsorumuz şassi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Japonya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şassi mağazalar şəbəkəsi BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şükürüm. Mənə bax, məhlədəki qızın adı nədir? Milaşka. Milaşka. Mənə də görün, Milaşka o maşını nə ilə alıb? Nəyini alacaq? TikTok-la. TikTok-la? Nə var, TikTok-la alıb da, nəyini alıb? Yaxşı, Milaşka onu TikTok-la alıbsa, sən o maşından niyə almırsan? Sən də bütün günü TikTok-dasan, niyə o maşından səndə yoxdur? Bütün günü dədən əlində şəpid, düşür sənin danca, Tom Zerdi kimi bütün günü qaçırsız. Ortada heç nə yoxdur. Niyə almırsan? Dədən deyirsən də, o şəpid qalxdı, mənim bir dənə yerim göyərməlidir. Nə var şərait yaratsız mən dalım? Maşın alacaqsanızı sən narahat olma, çək. Cəmirəm dayı, nəsər kim dayı? Nəsər çəkmişsən? Deyirəm, dördə qoymur. Qorxma da, deyirəm sənə çək, mən dayanmışam sənin dalında. Yo. Çək, sən kimin qızından əskiysən, bala? Kimin qızının nəyəsi nədir? Nədarsan sən, başına döm sən. Yəni o Milaşkanı deyirəm, o Milaşkanın səndən nəyə artıqdır ki onun maşını olsun, sənin olmasın? Sən bir dənə onu yaxından gör. Ona bilərsən ki, artıqı çoxdur. Gör nə deyirəm, gəl çəkək, dədən deyə evdə yoxdur. Gəl bir dənə çəkək, bəlkə maşından zaddan aldın da sənə. Yox, mən çəkmə. Sən mənə nəyə naz eləyirsən? Saçın başında qıtmışsan, daha sonra çəkmək. Gəl çək, maması boyuna qurban, çək. Narahat olma, maman arxanda dayanıb, çək.
Bırak. Axırıncı dəfə. Yəni çək şama. Belə nə deyir? Çəkməsən mənim amma. Çək. Bir şeyin ki axırında maşın var, çək. Hə, hələ çək. Hə, yaxşı. Hə. Hazırsan? Hə. Getdik. Ne oluyorsun kızım öldemeler yaptın istadan bana göndermeler bıraktığında bana döndemeler döndemeler bana döndemeler senin unuttum ismini neydi ya bana ne Çöldən tapsan bunu. Bak xəbər elə də, xəbər elə də. Ay da bayaqdan bir eləməkdən öldüm. Belə-belə sən elə deyirsən qızış, qızış, qızış. Yalan qızışdı, nə? Sən də babat qızışdı. İşarə budur da, işarə budur, udur. Ha? Nə olsan sən? Niyəsən burada? Ha? Nə dinləyirsən? Nə dinləyirsən? Mahsunun Mahsunu dinlə. Mahsunu dinləyirsən, bə dədəni niyə dinləmirsən? Mən nəyə də qulaqsa, səni mən ara göndərmişəm. Lədə yaxşı da, başlama çatan kimi. Sən keç bu tərəfə yumuru, səndən sonra danışacaq. Ha, səni ara gö... Ha, səni ara göndərmişəm mən. Hara göndərmişsən? Hara göndərmişəm. Qoy yadıma salım, hara... Gəlirsən, üstünü özü bitirirəm. Səni mən... Səni mən... Səni mən ara göndərdim. Diyam da, diyam! Səni mən ara göndərdim. Diyam da, ha! Yaxşı, yaxşı, yaxşı. Nə gəlmişdir? Səndə də az yoxdur, ha! Səndə də az yoxdur. Hara göndərmişəm? Nə gəlmişdir? Ay, səni bura nə göndərmişəm? Sənə demədik ki, get, onu sasarı gətir. Ay, soğur. Göndərmişəm, bana onu sasar. Axtarım. Harada axtarsın? Onu sasar axtarım, gözə bir dəqiqə. Var, baba. Ana, üstümdə 13 açar olmaz. Ay, bala, mənim üstümdə 13 açar nə gəlsin? Kladovkan açarı var, verim. Axtaram, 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 bax, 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 gəbir, axtaram, bax. Görə, hara... Kladovkan açar, neyləm, amə? Nədən, məndən açar olsun başqa? Kladovkan açar, mən bunu gör... Axtarsan, ha? 13-də açar axtaram, da? 13-ü mənim arxamda nə axtarırsan? Qısa dedim, gör, 13-ü gətir, də, gətir ki, o traktorun suyunu açım, də. Dedim, deyəm, hədə, mənim üzümə bax. Dedim, yağına çoydu, səni gözləmir, amə? Hə, dedin, hə, hədə. Ağzını burundayım, hə? Ağzını burundayım, hə? Ağzını burundayım, sənə dibini qıfar, daramazsan, dədənlə darışırsan, hə? Dədənlə darışırsan, hə? Dədə, yaxşı da! Demişəm, gedə onu sasarı gətir, o maşının qar yağırı, buzda onu şey çatdasa, kim alıb verirsən? Hə, əl çək, dədə, uşağın günün qarı eləmirsən, evə girən kimi başlayırsan, imkan ver, də! Ağzını əyim özdə! Ağzını əyim, kim birli? Sən eləmirsən, də? O gün TikTok çəkəndə gəldin, çıxdın üstünə, şəpitlə qatdın qabağına, ağzı üstə dəydi uşaq yerə. Nə bax, göstər bala, göstər. O tərəfdən, bax. Gör nə günə qoymuşsan uşaq, dişi də qırmı. Sağ demişəm ki, qaçma. Kişi o. Sağ demişəm, dədiyin qabağından qaçma. Bu qatdısa, bu sağ dəyəcək. Qaçma. Qaçdın mı dəyəcək, qaçmadın. Dilini çıxartma, ha. Dişim yox deyən dilim çıxırdı avtomatik. Haqq olursa, haqq olursa, sən hələ düşünüyorsa, çox sınasın hələ sən. Düşünsünüz. Ata! Aha, daha önce koz kıran aralandı. Aha. Hayatta dişimiz sınsa evi yoktu. Siz o ki hayatta özümüzü sınmıyor. Her benim oğlum! Gör dadam ne tersindirir. Gör dadam ne tersindirir. Yaşta, yaşta, yaşta. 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 Gətirir də, gətirir, 13-ün açarı gəlir. Haradadır bu açarı? Hə, tapır gətirir, tapır gətirir, get. Haradadır, hacı tapadan. Get açarı gətirəcək, get, get. Niyə demədin bir söz, gəlmişdin, niyə bir söz demədin? Hə, mən nə bilim, o səni açar dalıcan göndərib, ha? Elə bildim, özün gəlmirsən. Bilirsən ki, açar dalıcan göndəribsə, gələcək də dalıcan. Apar bu zibili ver, sonra gəl rahat çək. Hə, yaxşı. Hə, eləməyəm, əməm üçün. Yaxşı, gəl çəkək. Naz eləmə, əmələ. Çəkmirəm də, deyirəm, çəkmirəm də, çəkmirəm. Ay, belə gözüm aydın, iş çək. Sən çəkmirsən, özüm çəkərəm. Maşını özüm ala bilmirəm. Yaxşı, yaxşı vermə çəkim, yaxşı vermə. Allah, xeyr, məni çək, hədiyə də özümə gəlsin, maşını da özüm al. Allah.
Geçecek. Gözde bir dakika. Ama gör ne deyirəm. Gələndə mənə nəyləsə işarə ver. Yaxşı? Xəbərim olsun. Gələr çıxar bir abur olarıq. Naratım. Hazırsan? Hə. Şi vurub. Da. Getdi. Salam mənim sağalım. Mənim cavanlığımın oğrusu. A mənim ömrümün oğrusu. A həyatımın oğrusu, ürəyimin oğrusu. Ana bala yığışdıramıram ha mən sizi. A ana orada, bala burada. Budağa donmuşsuz ha siz. Budağa donmuşsuz. Nə istəyirsən, e? Nə istəyirsən? Onu açar dalıcan göndərmişdim. Məni heç ara göndərməmişdin ki. İmkan ver TikTok-umu çəkim də, buy. Barvat var ha. Barvat var ha. Al, buldum ha. Yavaş deyirəm də, eşidirəm də səni ha. Barvat var ha. Ona ona ona. Barvat var ha. Bu elçiliyə mən gedəndə bu el başın qaldırmırdı. Bu arvat var ha. Barvat başın qaldırmırdı utandığından ha. Elə də elə deyir. Bu arvatla mən toy elədim. Hələ. Ha ha. Ha. Bu arvad utandığından toy 5 gündən oynamadı. Dedilər ya, elə də elə. Ha ha ha. Qardaş. Ha ha ha. Ha. Ha, aldı mı da? Sonra haranıza bildi. Haranıza bildi. Yaxşı. Aldı mı ha? Tutadasınız ha. Yaxşı, yaxşı. Hadi yaxşı, yaxşı. Yaxşı. Açar axtara. Nə açar axtarsın? 13'ün açarın. Oynayır da özürsün, ağır rey. Oynamayan arvat. Elə avrasanım sanki. Buyurca. 150 nəfər cəmatın qabağında oynamayan adam, indi milyonların qabağında salam mənim qabağım. Başımı bağlamışdım da. Nədir bala? Bu körpünün açılışına nə bax gələk? Ata! Hə? Anam oynamağından niyə utansın ki? Onun bunu zakaz oynamış, öz zakaz oynuyor da. Hərri mənim oğlum! Ben tərəfle, tərəfle, tərəfle. Çox qaldım, gözlə, gözlə. Görürsən açarı. Bunu atıram, qaydır gəlir ha. Bunu atıram, qaydır gəlir. Yax. Ağın aralı. Tomata xəbərin var mı sənin? Tomata nədir o qızın adı? Milaşka nədir xəbərim də yoxdur. Milaşka qonşu. Ay çoğul biz də onu deyirik. Bax maşın alıb az. Bunun da... Aldım ha bir dəqiqə çıxar yox. Maşın alıb ha Milaşka. Alıb ha bilirəm. Sən də gözünü timsən dədənin sarı nivasına. Aldım ha. Yaxşı da nə deyirəm? Ay biz də onu deyirik də. Milaşka maşın alıb. Dədəni görsək Bədənini görsün mü? Görsün, bədə, görsün. Ana qopardaram. Yaxşı, yaxşı, yaxşı. Dədə, yaxşı da. Yaxşı da, ata, yaxşı da, ata. Həvəsim qırma da, mən sən nə vaq mənə şərait elətdim? Mən sənə deyirdim ki, mən milaşq olmaq istəyirəm. Sənə deyirdim. Demişdim mən sən milaşq olmaq istəyirəm. Milaşq olmaq istəyirəm. Sən niyə milaşq olmaq istəyirsən ki? Nə vaqdan istəyirsən? Milaşq. Baxın görürüm, nə vaxt olmaq istəyirəm? Axırı dəfə dedim, mən hətta kişi olmaq istəyirəm. Bu nə var, Milaşka olmaq istəyirəm? Gör nə deyirəm, başqa şey deyir, başqa şey deyir. Milaşka TikTokla maşın alıb, onu demək istəyir ki, yəni Milaşka kimi TikTokla maşın almaq istəyirəm. Milaşkanın özü niyə olur ki? Hədə, məsələn. Hədə, düzgün danış da. Onu TikTokdan şeydir bu. Biz bu ayaqdan özümüzü nə öldürürük? TikTokda oynayır, yarışır, ona pullar atırlar, hədiyələr atırlar. O da gedib maşın alır. Özə maşını gördün, nə maşın? Cip də gördüm. Onu şeydən TikTokda. Böyle olur mu? Bak. Nə
Mən onu nətər olur ya su ta ki açdıq onu nətər olur onu. Nətər olur ha. Nə edirəm elə? Nəsə maraq qatmaq lazımdır da. Nətər maraq? Maraqlı bir şey mi lazımdır? Maraq olanda çox hədiyyə gəlir. Belə belə olmur. Kirə mən ona vururam. Bir biz bir də o bir tərəfdə düzdür. Ayağa dur da ata. Hə? Ayağa dur. Hə. Ayağın birini qaldır. Hə? Ayağın birini qaldır. Hə. Qaldır, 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 qaldır. Biraz da qaldır. Çıx görüm ağarmaq istəyir. Yox, yox. Yəni ha. Elə bir xalı geridə atsa sən ayağını belə qaldırmalısan. Onda maraqlı olur. Ha, yox buna da əslində. Ay yox onda gəl başqa bir şey nəsə eləmək lazımdır. Elə belə oturub heç nə atmırlar. Gəl oynayaq. Çiy ortalığa səylə oynayaq ər arvad. Maraqlı olsun da, uduzan oynasın. Məsələn, mənə yaxşı hədiyyə atsala, sən oynayasan. Nətər oynayıram? Nətər yəni, nətər oynayıram? Düşürsən ortalığı oynayırsan da, belə ən yaxşısı belə belə dəsmallar olur, amma qırağında pullar. O pulları burdan bağla, tık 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 tık. Mən mi? Hə, oriental oynasan daha çox hədiyyə gələcək. Və sonra haradan tapacaq? Dəyi dəsmalı, marketlərdən, dəsmalı demirəm, nəyi? Hörməti haradan tapacaq? Yox, yox, sənlə yox, sənlə yox, bununla bəlkə. Yox, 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 yox. Ağlıma bir qəşəy deyə gəldi, bura gəl. İndi ər-arvat səhifələr açırlar, cütlük səhifələr. Ara. Gəl sənlə cütlük səhifə açaq, love story-lar paylaşaq. Nə paylaşırıq? Baba, baba. Mən, kim, ikimiz də paylaşırıq. İkimiz, ikimiz, hə. Bax, belə dayanırıq, bax, bir dənə dayan, belə, bir belə, bir belə. Bax, belə. Belə dayanırıq. Ara, çıxıyorum, babam, nə ağırmaq istəyirəm, Bizə traktora baxırsan, nə ağır, dəyişmək lazımdır. Baxdım, ha, yaxşıdır. A, ona qarın yox, ay, sən nə qarmaq istəyirsən? Şəkil göstərirəm sənə. Ha, mən də, sən, sən bir də şeylə, bir də şey göstərməm, sən də həmişə uşaq çıxır söylə, ona görə. Gə, belə tut əlimdən, bax, belə dayanırıq, hə, bax, belə. Mən deyəcəm ki, aşkım, seni seviyorum. Mən nə deyirəm? Sən də deyirsən ki, bən də, deyirəm. Ya çıx sonra, ağabeyim, ağabeyim. Çıx sonra, ağabeyim. Niye çıxarsan, hemen sonra? Qoy qalsın, elə buradaca qutarır, heç nə yoxdur başqa, gəl. Ha, burada qutarır, ha? Hə, sən bir dənə deyilən bəndə. Bəndi. Bəndi, hə. Sonra sən bəndə deməmişdən qabaq, mən bir dənə tura gençsiva ilə danışıram. Bizə putövkə hazırlayırlar Dubaya. Bəndə sən deyən kimi bir də ikimiz atlanırıq, atlan. Hə? Atlan. Hə. Və belə reski çıxırıq Dubayda basenin içindən. Qabağımızda da belə padnosda, mən qəlyan çəkirəm, sən kakos suyu içirsən. Bunlar var mı? Sən də orada, sənə? Yox, onu aparmarıq da. Sən ora getmə, ha! Az yox, yox, dəyəm, dəyəm. Ya, ya, sənlə yox, açsan bununla, şahla, dəyəm, şahla. Onunla az gələcək. Niyə gəlir, gəlir. Narahat olma. Gələcək, gələcək, narahat olma. Gör, neyiniz, elə eləyin ki, maşın ala bilək. Çıxaq bu nivadan da. Narahat olma. Açanda zədənin nətər edirəm hər iş, bilməz mi? Yılaşma. Salam, qonşu. Sara. Zəhmət olmasa, maşınızı çəkə bilərsiniz, mən çıxa bilmirəm. Yılaşma budur da. Maşı budur. Mənim oynamağa ehtiyac yoxdur, maşın verəcəklər, doğrusu. Hə, problem yoxdur. Gələrim, çıxardar. Sən mənə nömrəmi ver, mən də sənə nömrə atım, sonra zəng edim ki, çıxardıram, gəl. Nömrə nə inirsən? Nömrə nə inirsən? Açarı verir, şoğa gəlib çıxartsın da. Nömrə alır. Hə, yaxşı, ha, kişi. Ağzını şeylə, dışa bax. Dışa bax. Bir dənə bir səs soruşayım. Bəli. Milaşqa, hələ ki, bacı deyək, bacı. Bəli. O, siz o maşınsız gördüm, o TikTok-dan mı şey edib şey eləmişsiniz? Bəli, bəli, mən TikTok-da pekalar eləyirəm. Hə, peka nədir? Bəli. Peka, mənə bax, pekalar eləyir, pekalar. Sən oradan bilirsən, peka nədir? Pis, pis, pis şey deyir, nə, pis şey deyir. Yarışır, yarışmadır, yarışma. Yarışır mı? Orada yarışır, hə? Ədən də. Tişi gizlətə, gözəl də görünür ki, Yarışır da ata, yarışır orada, elə bir o buna şeyini, o da hədiyyatlıdır. Hə, elə olar. Bəli, bəli, pekalar edirəm. Edirsiniz. Mənə hədiyələr atırlar. O hədiyələri mən pula çevirirəm. Pula çevirdim. O pula özümə maşını aldım. Hayda, laf yaxşı, şad olun sizlə. Qoymadın, iki dənə çəkin maşını alım. Sağ versələr, versələr, qazırın bir verəyələr. Məni danışdırma. Yoxa lənət, yoxa lənət.
Ne varsa kısaltalar oynayarak, ne varsa. Aa, istiyorsunuz da sizinle PK edebilirik. Ne diyor o? Həvəslənmə, yarış deyir. Yarış mıdır? O, ola bilər. Hə, aça bilər, istəyirsiniz aça. İndi mi? İndi. Ha, onunla... Ben gönderdim, yorsak mı? Hə? Maşında, maşında. Hə? Hə, açaq da. Doğru. Hə? Açaq da. Onda... Gel otur. Gel otur, düz koş elə, şey oynayaq da. Otur. Canla saat yiyecek, hə? Yaxşı, gözlə. Gözlə. Telefonu ver, sağın. Azar radyatoru söndür, pişti mi? Allah, Allah telefonu. Ha, telefon. Gözəl deyək, hə? Hətə söndürərəm də, dayan, dayan, qoy görək, nə olur, dayan, qoy görək. Dayan. Daha rəmin. Baxın burdan mən. Gözəl deyək, hə? Mən harada oturum, yaxşı, gözəl deyək. Otur bir yerdə otur. Yer yoxdur, nətər oturmam. Tək uzağında otur, otur uzağında da, atanam, ola gəl. Yaxın, biraz araba atır, hə, deyək, hə? Gözəl deyək, hə? Kupiyyəm mi görəm? Təbiyyət, tapdır. Gözəl. Şimdi lan salkım, salkım. At işte, yo radyatoru söndür. Hadi dayan da. Ne ağrın? Hadi. Ben bizim niye tasmana sürüsün? Sen ne bir oldun ha? Ha? Kırmızı tasmanlar nasıl? Maraklı bel olmalı, şu maraklı olsun. Oyna, oyna. Ha? Kırmızı tasmanlar niye sürüsün? Oluyor ki. Kız sündü. Ha, merhaba, donu var başınız. He, ne var mı arayın? Dene. Ne var mı? Ne var arayın? Ha, bana. Ay salkın, ne var? Dene, dene. Bugünden ben de TikTok'tayım. Hanınızı salamlayıram ben de. Bir tane dur, ne var? Bir daha pişti, ye bir yüz. Hanınızı salamlayırıq, biz de salamlayırıq. Bugünden ben de TikTok'tayım. Ben de TikTok'tayım. Ben salkımın valideyniyim. Yazın gören ne demek istiyorsun? Salam, salam. Kızım blok inleyeceğim. Ne diyor şu? Blok inleyeceğim bunu. Hayda, ya yazdılar. Bir de sen çatmırdın. Sen yiyorsun, bana elini yiyin. Ablana yemeği verin olsun. Hadi oyna, oyna, oyna. Ben görmese yazdım, ben görmese yazdım. Tıklayın da lan, tıklayın da lan, tıklayın da lan. Ha bir dayan lan, bir yerde dur, dona bana bir yerde dur. Sen ne bir yerde durmuşsun? Değil mi? Koy yerine yaz. Bu kız da oynuyor Batu. He? Bu kız da oynuyor. He. Göze. Hadi. Göze. Bu da mı ya? Ha, bile. Salam hanım. Salam, salam sahib. Necesiz? Sağ olun. Sahib ne daz diyersen Batu. Ne diyorsun bana? Bəs ne diyeyim? Sen de lavas niye diyorsun sen atama? Ne diyorsun? Ne? Sahip ne diyorsun sana? Az koş sana. Evet. Salxım. Ata, bu sana vuracak. Havul, hara parır beni. Hara parasın beni hanım. Ne tara parır? Kim aparır? Hara parır? Azak bu yani bir aparsın göre ne olur? Apara, apara bilersen atalım. Meri çetin aparasa hanım. Nece? Meri çetin aparasız. Hem dedi bu tarz dedi bana. Aparanda görersiz. Sağım. Bundan sahiye gelmeyiz yapalım. Ne diyeyim? Bundan sahiye gelmeyiz. Hacı. Sen ne kadar tanıştın ha? Sen ne kadar tanıştın ha? Sen saçlı yolu verir bu havaya. Vay vay vay. Sahip ne yapıyorsun? Ne değil? Ne değil? Değil nafalyon yiyorsan. Nafalyon demir de değil piyansan. Başa düşmedim. Siz niye halkın Napolyon'un yiyorsunuz? Sen pişirdin yemedin. Deyilən ki, yox, anam pişirəcək, yiyəcək. Yaxşı da, yaxşı, oyun oynuyorduk sən də. Sahib bəy. Haycan. Haycan. Haycana bax. Nədir? Haycanın birini deyirsən, biri də böyründən çıxır. Nə olub? Nə olub? Sən niyə gedib uşaqları yatızdırmışlar? Hansı uşaqları? Bir dənə uşağın var böyründə, hansı uşaqları? Tapta oradan bir kişinin tabi yatızdı da.
Sahib. Hacan hanı. Biz bu oyunu... Ya valla ya sen girirsen ya ben gireyim lan. Valla sen girirsen ben görsem biraz. Ay salkın. Üskat, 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 üskat. Üskat, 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 üskat. Atır, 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 üskat, üskat. Atır, atır, üskat, direkt üskat, direkt üskat. Ne yaptın lan? Üskat, üskat. İmsaçsızlar, İmsaçsızlar. Ya lan bana niye özünü öldürürsün? Ha? Dur oradan gidip seçtik cural tapacaksın hanım. Oradan atmalıdılar. Ben niye getirdim? Buradan atın. Ne diyeyim indi ben? Bana 28 tane cural atın. 28 tane cural atın. 28 tane cural atın dostlarım. Allah balanı sağlasın dostlar. Kurban alırım size dostlar. Var olun, var olun. Nesinden attı, nesinden attı? Üç kaldı, üç kaldı. Onu tez götürme lazım ki kurumasın hemen hocam. Denen ki üç kaldı, denen üç tanesi kaldı. Üç tanesi kaldı. Atın, dostlar atın, siz de ekranı tıklayın, zehmet olmazsa. Siz de ekranı tıklayın dostlar. Sahip Bey, ben size bir sual vermek istiyorum. Hacan, buyurun. Biz şimdi bu oyunu oynuyoruz da. Bes, cezası ne olacak? Uzun dört defa tombala kaçır. Dombala kaçır, dombala. Yok, ben dombala kaçan lan balım. Udursan ben dombala kaçırım. Ay, açtı abi. Oyun ver, hatta öyle. Salkım. Aycan. Aycan. Canlısı. Aycan. Size bir tane de sual verim de. Ben sizin o taraflara gelmek istesem. O taraflarda setiniz yaxşı tutur. Ne deyir? Deyir, itiniz adam tutur. Yok hanım, bağlamışı. Bağlamışı, iti bağlamışı. Ama siz gelene o yatar. Az bu söndü da lan. Pişti. Hadi dayan da söndürürüm oyna. Bəs revanş eləyəcəyik. Ne yiyəcəyik? Ne deyir? Deyir, ata lavaş yiyəcəyik. Olsa yeriz, ne yemirik lavaş? Niye? O kadar lavaş pişirip yığmışam quru quru. Hadi sana sizden deyilen istadım verim ye. Tıklayın, tıklayın. Ya ne deyin? Tıklayın, ekranı tıklayın. Öyle tıklamış da. Ekranı tıklayın. Gerek kim uzacak dostlar? Cezadan dostlar, oynuyorum. Dostlar tıklayın. Ne kadar kalıp? Ne kadar kalıp? On tane. On tane kaldı, on tane kaldı. On tane kaldı, on tane kaldı, on tane kaldı. Tek kız. Sen 10 saniye var, gönder. Dostlar ekranı tıklayın. Dayanmadan hediyelere gönderin. Dayanmadan. Hat varlar ya. Ata apardı seni. Her apardı. Her apardı. Hasan apardı. Apardı beni. Apardı ya, uzun. Haberin olmadı apardığınla. Hayır hanım, ben gitmirem. Ben gitmirem mi? Şimdi dur, dombala kaç. Danışmışıq ha, dombala kaçacaksınız. Dombala kaç, dombala kaç. Dombala kaç. Dört defa özdə. Dördün de indaşmalıyam hanım. Bəs ne? Şərti sizin oğlunuz seçib. Sen seçmişsin, sen. Sen seçmişsin, ben niye aşıram? Sen razılaştın da ata. Ha hanım, benim 58 yaşım var. Benim bu dəqiqə dombala kaçan yaşımdır. Benim nevemin dombala kaçan yaşımdır. Ha, dur, çıkartmayın. Çıkartmayın hanım, siz yallah. Bəli. Siz yallah. Sağ ol. Sağ ol. Sağ ol, sen xəncələ. Sen xəncələ, hər öz işinə. Xəncələ, maşın almadıq. Ha, dur, getir. Oynamadın, eləmi? Dur, ya. Səni 10 dəfə öpəcəm. Hı? Səni 10 dəfə öpəcəm, oynamadık onunla. Yaşlı, bir yaşlı. Ya, yok, ben bir... Ay, üçün de bana saxla. Gel, traktorumuzu şeydi. Qar yağmur şeydi. Gedin, gedin işinizi görün. Sizden maşınudan olmaz. Gedin. Verilişimizin baş sponsoru Abşeron Ticaret Mərkəzidir. Abşeron Ticaret Mərkəzi alışverişə yeni bir nəfəs gətirir. Bura elə bir məkandır ki, hər məhsulun minlərlə fərqli çeşidini, ən münasib qiymətli və ən keyfiyyətli olanını asanlıqla tapmaq mümkündür. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Abşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın.
Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Ünvan Dökbatan Dairəsinin yanı. Telefon nömrələri Ulduz 67-67. Sən zalım mışmırığı sallama. Və dostlarım mənə qonaq çağırır, yiyib içməyə çağırır. Gedim oturum onlarla yem içim də. Elə şey yoxdur. Uşaq gecə narahat yatır. Bir saat mən baxacam, bir saat sən baxacaqsan. Növbəli. Uşaq niyə narahat yatır? Çünki altın istadır, nəmişlikdən rahat yata bilmir. Budur, gələ. Predo bezi. Əsil Türkiyə istehsalıdır. Uşağın altını quru saxlayır, nəm olmur, pişməcə allergiya vermir. Özü də dükanda da satılır, aptekdə də satılır. Yaxşı, get. Gedim. Amma tez gəl. Getdim dostlarıma yiyib içmək. Qurban olasam Predoya. Mən getdim yiyib içmək. Və digər sponsorumuz haqqında sizə məlumat vermək istəyirəm, əziz dostlar. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Sponsorumuz New Holland'dır. Kənd təsərrüfatının lider brendlərindən olan New Holland'ın müxtəlif təyinatlı traktor və kombaynları mövcuddur. Bu traktorların bir sıra universal modellərində mövcud olan Power Shuttle funksiyası sürətlər qutusunun eyni pilləsində eyni sürətlə irəli-geri hərəkəti, GPS funksiyası isə dəqiq səhvini təmin edir. New Holland brendinin müxtəlif təyinatlı traktorlarını və kombaynlarını 40% dövlət subsidiyası, nəqd və ya leasinglə Prior Leasing'in ölkəmizdəki 20-dən çox satış nöqtəsindən əldə edə bilərsiniz. Başıma dönərəm, bacı, qurban olum, sakit ol. Ay, ama. Sən canım, bacı, bir dənə bu sudan iç, toxdan, qurban olum. Qurban olum, toxdan, toxdan, mən nəzir bilə düşdüm ayağına. Ay, ama. Mən nə bəlaya düşdüm ayağına, bir dənə bunu at, toxdan. Mən... Can canı, gəl bunu iç. Ay, qardaş, mən şoklar içindəyəm. Gör indi, mən ölürəm, Ay, qardaş, ay, aman. Qardaşın ölsün, qardaşın ölsün. İç onu toxtan, mən ay, yalan. Hey. Qəzən necə oldu ki? Qəzən. Ay, şoklardayım. Şoklarda görür, xalqlarda yox. Başı getdi, bunun təmiz başı getdi. Qəzən necə oldu? Az heç nə, öldüm də mən, öldüm. Otduğum yerdim, mamadım. Pilüsü vermişdim yolun qırağında, dayanmışam sakit. Fağır adamam, yetim adamam. Dayanmışam. Müştəri mənə çıxartdı 1 manat, 40 köpüyün pulu verdi. 1 manat 40 köpüyün. Dedim 1 manat 40 köpüyün nədir? Çöplü çox alırsan. Heç olmasam ilə artırdı, 2 manat verdi. Nəsə bu dedi, mən dedim, bacı birdən belə güzgüyən gözüm çataşdı ki, bacı qaşımı ala ala nəyi var gəlirsin? Nəyi var gəlmək, qoyma bunu, maşinama. Bunun süsündən qolmuşam qapqara. Gördüm bacı, gəldi ki sürətlə də. Qubbadan nətən girdim mənim maşınlarla. Ay, ama! Hə. Şoklardayam, ay, qardaş. Ağzımda deyirəm, xalqlardayam, deyir, şoklardayam. Ay, qardaş. Hə. Necə yəni qaşımadım? Hansı qaşımı alırdın? Sol qaşımı alırdım, sağ qaşımı alırdım. Bacı, mən basamazsa nə bilim, sən sol alırsan, sağ alırsan. Hə. Onu bilirəm, bacı, nətər girdinsə, bir dənə ayıldım ki, maqqaş məndədir, qaşımı düzəldir. Ha. Qardaş, ha. Sən də qaşıb alırsan? Yengül var, hə? Ay, sən canın yazı hansı salonda? Az yaxşı, mən qaş alan kişi yoxşayıram, az yaxşı. Yəkən qızsan. Bu qaşımı, sən qaşmaq qaşın düşün mənim əlimə. Təntimişəm, qaşımın ortasını hamısını götürdü. Maqqaşım anı bəs? Nə anı? Maqqaşım. Az, mənim pirusun pis günə düşüb. Bədbaxt olmuşam, maqqaş vaxtıdır. Bu nə danışır, bu nə sənə qurban olur. İndi mən nətər edeyim, necə eləyim aybazı, xayş edeyim. Bir şeylə də çağırdı, adamlar bu çağır. Danışaq eləyəm, mən bu pirüsümü düzəldim. 5-3-dən bundan qazanıram mən. Adamlarım deyət, ay qardaş, sənə deyirəm, şoklardayım. Deyirsən, adamlar... Bunu necə başlayalım ki, biz xalqlar deyik alam, mən bunu necə... Ay, çağır da, çağır, adamımı çağır da. Ay qardaş, bir şey soruşum, bu yaxınlarda bilmirsən, karaoke klub zad var. Karaoke klub? Hamın başı rola deyib, qardaş. Ay qardaş, karaoke klub olsaydı, girib bir dənə qəşəyə mahnı oxuyardım, stres atardım da. Ben stres atmaq vaxtıdır ki, adamı çağır, maşınımı düzətsin, mən stresdən çıxım. Ay var? Qardaş, sən deyirəm, mən şoklardayım, sən dediysən, yiyivi çağır. Mən də sən deyirəm, xalqlardaya başa düşürsən. Sən canım, yiyivi çağır, yiyivi kimdir çağır? Yiyə kimdir?
Allah sen, ölürüm. Kurban oğlum çağırdı adamı bu sen. Vay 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 vay. Vay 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 vay. Signal ver sen dinle çocuğum kardeş, dinle. Kardeş bu ne gazaydı? Ha ne diyor musunuz? Ha maşın vurmuşsun. Sen vurun 175'e ha evokasyon. Gelsin maşın yaparsınlar da. Ha kardeş narahat olma. Salamatçılıktı. Ha? Ha salamat... salamatçılıktı. Ha ha salamattan. Başım gözüm yerinde. Özümüz aydınlaştıracağız. Narahat olma. Kardeş. Hay bacım. Şeydi bilmirsen bu yakınlarda karaoke klubu zat var. Girim içeride okuyum. Gel ey seher. Bence sen salamatçılıktı. Buna ne o? Stres altında, mahnı okuyum da. Şoklardayım hemen. Bazı sen gel ey seher oku. Gel ey yiyem oku. Gelsin beşten üçten versem işimizi bileyim. Kurban olma. Bazı seni kınam lan. Sen tek şokta olan sen dört seni. Ha. Biz hamımız şoktuyuz. Bu pürüzden elinden kalır. Şoktuyuz da. Kırırlar da kardeş bizi de. Kırırlar da. Mümkün dört de bunların elinden şehre çıkmak da. Onca zamanda üstüne çıkırlar. Onca zamanda üstüne çıkırlar. Ha ne olur bak ki. Bu maşının kitabında yazıp ki bunu kovmak lazımdı. Yavaş durun da kardeş da. Yavaş durun da. Ha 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 günah mende de öyle. Ben yolun kırağında dayanmıştım. Bu geldi bu bahalı maşın. Neyi var girdi bana? Ye ye de ye. Pürüz günahkardır öyle. Ha? Pürüz varsa kazada. Yüz var günahkar pürüzdür. Maşın sürüşsüz. Ne sola bakırsınız, ne sağa bakırsınız. Elimizde bir telefon ancak kliyente bakırsınız. Ha? Müşteri bunu zazakaz eledi. Rolu fırada fırada gelip çıkıp zaman üstüne daha. Bir de ben gelet elemedim ki bir tane pürüz sürdüm. Kardeş bende günah yok diye bu vurur be. Hadi bu oyunu kardeş. Hacım. He baba telefonla oynuyordu. Günah pürüz o da. Ben tanımıyorum bunları. Ben süretle gelirdim de çekilirdim de yolumdan da. Sen bilsen benim maşınım necə bahalı maşındı. Bunun bir tane farası senin ümumi maşının kıymeti kadar diye. Şimdi bildim de ben ne pisi gelmişim. Ne kadar yanmıştım da. Ben şoklardayım kardeş. Şoklardayım kardeş. Mene bak. Olar mı sen maşında girim? Oxuyum. Bunlar ne var be? No. Oxumak istedim de stres atmak istedim. Ben böyle olanda oxuyuram. Stres atıram. Yok bazı bir sen başa ödüm. Sen benim maşıma girip oxsan. Onu arvat görür. Sonra seyre ki beni oxudacak ya arvat evine. Ha bir de gel ya. Onsuz da bunun başında bu boyda ağıl yoktu. Olan kalan başında sen ne yiyirsen ki? Ne yiyirəm ki? Ne yiyirsen de bunun başında. Düz demin ha? Düz, kızıştırırsan başını yiyirsen de bununla. Bu başım yoktu ki. Ne diyor o? Başım yoktu yerinde. Başım yoktu. Başım düştü. Başım. Başım burada başım düştü itti. Başım aktar kardeş başım anı. Ay bacı düşümsen bana düşür. Başım anı. Bas ben neyle danışıram kardeş? Ben neyle danışıram? Başım yoktu harada danışıram ne? Çok meraklı ben. Kardeş. Ay bacı başın yerinde de bir damcı kalkotkunu dağla zırılıp o da pereyliyer bir de. Ha interes adamsın yok başın damcı yerindedir. Ay kardeş, ben şoklardayım kardeş. Öyle demedi şoklardayım, belaya çıkmıyor. Ben deyim, ben gelet elemedim kardeş. Bu Pürüz, Pürüz'ün adı çıkıyor ya kardeş. Bize gelip vururlar deyirler Pürüz. Ha Pürüz dayanıp, he dayanıp. Dayanıp. Bir şey olacak Pürüz, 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 Pürüz. Ne istiyorsan bizde, yaşadan su, yaşadan su ha. Ay bacı, ben size bir söz diyeyim. Bunlar var ha, bunlardan kaçmak lazım. İndi de o gün görürüm ki, diri kurtarıp keçir ben ölüye. Ha. Bir Pürüz gelmiş de kaybistanlığa, bırak senden. Defindeydik. Bir de gördüm bir pürüz geldi. Ha. Bilmiyorum yoldan buna mesaj geldi, ne geldi? Geldiği sürekli dönüp kayıtmak istedi. Ha. Dönende de yıkıştıranmadı. Düz kabir sandığa pürüz. Geldi, girdi. Orada bir tezahür içeri dünya yoksa bir dedesini bastırmıştı. Düz çıktı kişinin kabirin üstüne. Oo. Ne tercih etse kişi kabirden korktadı oturdu yerinde, korkudan. Zalim misin? Neden zeyre vurmuş o ölü yesince bu kişi çıkıp camını yer belirle. Ben o kişiyi dünya gördüm, haklarla gelirdi. Ben gördüğüm eğer odursa. Yani bacı bunlar keçimler, keçimler ölüye. Diriyle dişleri yoktu bunlar. Ben şoklardayım. Ben şoklardayım. Esirem, ölürüm. Ay bacı canımsın, adımız çıkıyor. Bizi keçin yoktu kardeş. Hayır şeyle. Sen çık git. Kardeş bu. Gel tumuvu tutta da. Gel burada dayana sana. Ben neyime lazım diye. Gel tumuvu tutta da. İnsanım geldim kömeğe de. İnsanım geldim kömeğe. Lazımdır sen kömeğin. Niye kimi çağırak? Ne bileyim kim çağırak? Yiyin çağır, yiyin kim dayı bazı yiyin. Ben inanmıram ki bazı. Sen bu boş başından bu maşını özün almışsan. Ömür boyu sen bu maşını o boş başına işleyip alamazsın. Ha o balasının boğazından kimse kesip ha. Hemen adama zeyn vur gelsin de. Kardeş bu bilirsen hansı maşındı? Bu koyarlar evakuatın üstüne. Kırmızı lenta da bağlayırlar. Gitti koydu mahallede. Kızın da gözünde kırmızı lent. Kız da geldi. Açtı gözün. Oy bir de ayağım belirledi. Oldu hoşbakt. Şekil çektirmek. Bana bakın kardeş. Az 70 yıldım ben yollardayım. Zaporojiden taze çıkmışam iyi mi?
Qardaş, şey deyəcəkdim, sən Cafqanı hardan bilsən ki? Sən mənim Cafqayla görüşməyimi hardan bilsən, hardan bilsən? Ha, Cafqa kim? Cafqa tanıyor. Cafqanı tanıyırsan sən. Sən tanıyor, Cafqa kim da? Cafqanı tanıyırsan sən. Maşını alan Cafqadır da. Doğrudan. Yox, anla Cafqa görmüşəm, mən yazır. Cafqa gəlsin. Həz tamaşaçılar, bizə hal-hazırda xəbər gəlib ki, qəza baş verib. Və mən yaxınlaşıram həmin qəza baş verən məkana. Amma heç qəza tərəfə baxmadan mən burdan əminliklə deyirəm ki, qəza törədən maşınlardan biri 100% Prius-dur. Diqqətlə baxırsınız, yaxınlaşıram baxmadan şahidlərdən birinə, yaxınlaş kameramız və soruşuram. Gəl bacı, gəl, belə əlvə eşkə. Yaxşı. Siz şahidsiniz. Bəli. Qəza törədən maşınlardan ikisi və yaxud da ən azı biri Prius-dumu? Bəli, bəli, doğru tapdınız. Gördüyünüz kimi, əziz tamaşaçılar, mən heç baxmadan bildim ki, qəza törədən maşınlardan biri Prius-dur. Ha, bacı, sən danışsan, burada təcrübə nə var ki? Bu dəqiqə Prius-lar o qədər qəza törədir ki, adi qayaya zəng vursan qayaya. Deyirsən ki, qardaş, qəza olub da, bəs gəlin də. Deyir ki, maşın bildiyi Prius-dur, o biri maşın nədir? Avtomatı soruşurlar. Aydındır. Və biz zərər çəkənə yaxınlaşırıq. Xanımın üz cizgilərindən başa düşdüm ki, xanım, siz zərər çəkmişsiniz. Bir dəqiqə, ay, bacı. Mikrofon. Haydın sen yüzen yer. Bir kağız oku, bir kağız oku. Anasal sert yemeye haydın sen yüzen yer. Rüyaları da derede yemeye haydın sen yüzen yer. Uykusuz geceler ermeye haydın sen yüzen yer. Erin din. Aziz tamaşaçılar. Gördüyünüz gibi belalım benim. Belalım benim. Buyurun. Gördüyünüz gibi yine de Prius bir genç. Bir an bazı kaçırma. Dağlar oğlu dağlar. Sen canımsın, bu Prius hamını okutacak. Deyirəm bacı. Bu Prius nələrə qadirdir? Gənclərin ağlını başından alır. Prius yenə can alır. Anladım. Prius tıxaclı Bakıya tıxac gətirir. Və mən yaxınlaşıram maşının sürücüsünə. Və yaxınlaşım soruşum. Bacı. Çox üzr istəyirəm, siz sürücüsünüz. Mən üzr istəmirəm, maşını əzilən mən müsahibə butum çıtlayan verdi. Siz bir danışın görək, hadisə necə baş verdi? Bazı... Yenə siz sükan arxasında iqra oynuyurdunuz. Nə iqra? Xanım özündən fantaziyalar cəyləmi, iqra nədir? Bazı belə yolun qıranda oturmuşdum. Belə oturmuşdum. Burada da yanımda müştəri oturmuşdu. Kimlər? Müştəri. Müştəri də, onlar başqa cür nə deyirlər? Müştəri. Mənə götdü, 1 manat 50 köpik pul verdi. Dedim, get, görəm belə oturum. Belə üç bıcaq baş bir dəyə kişidir. Başı uzaqdan itin evini oxşayır. Bu dedim mən, bazı. Bu gəldi mənə, güp nə tər girdisə. Bir də gözüm açdım ki, marketdə kassan qabağında 20 köpük qoydum ki, də onda götürdüm. O dərəcədə mən zədə aldım, bazı. Bəli. Yəni bu vurdu. Bu xanım. Görürsüz. Deməli ki, Prius-un sürücüsü gecə səhərə qədər işləyib, yatmayıb, səhər onun yuxusu gəldiyinə görə düz yolun ortasında maşını saxlayıb və maşının içərisində yatıb. Əz tamaşaçılar, gözünüz bizdə olsun. Bildim, mən ağzımda deyirəm, oturmuşdum, deyirsən yatıb. Yatmamışam, ay bazı. Ay qız, sən yüyümə zəng vur gəlsin də, əl çəkin məndən çıxın gedin. Belə başa düşdüm ki, siz demək istəyirsiniz ki, sizdə günah Püçka. Yoxdur. Xeyr, məndə günah yoxdur. Nə olur sənə? Nə olur? Cafqa! Sən gəldin, Cafqa. Yaxşı, zaman baxır, yaxşı. Cafqa, burada mikrofon tapdım. Jurnalistin əlindəki mikrofonu götürdüm. Jurnalist nədir? Yer oyna. Cafqa. Oyna dur. Çox üzr istəyirəm. Siz zərər çəkmiş xanımın nəyi olursunuz? Ha, necə yana nəyə nə olur? Heç nəyi. Nə olasıyam ki, mən adi vətəndaşam da gördüm, qəza baş verib, gəldim görüm, nə kömək eləyə bilirəm bunlara. Siz adi vətəndaşsınız. Hala bu vizitkanı, sonra söhbət eləyərik. Aşı, mənə pul verir, mən vizitkanı nə edirəm? Bir duyanda, pul nədir, bir gözdə görək. Yox, özəm mən... Gəl, sizlə mən aparım həkimə. Bu akşam ölürüm. Sənin bu akşamlarım məni öldürəcək. Sən beni tutamaz. Aşı, bu akşam özünüz Əziz tamaşaçılar, biz yaxınlaşırıq hadisə şahidinə. Vətəndaş, mən zərər çəkmişdən və sürücüdən bir söz ala bilmədim. Siz hadisə şahidi kimi deyə bilərsiniz. Burada günah kimdə idi? Mən hadisə şahidi görmürüm. Mən burada qarqdalı satıram yolun quranda. Mən heç də görmürüm. Görmədiniz hadisəni? Yox, ümumiyyətlə, mən sizə bir söz deyim ki, bu Prius-la bağlı. Bax, bu dəqiqə görürsünüz də, qış gəlib.
Hamla deyir ki, bəş viruslar gəzir dənəm bu qızdırma azadır. Özünüzü qoruyun. Qardaş, o virustan qorunmaq olur, bu virustan qorunmaq olmur. Bizə virus heç eləməyəcək, bizə nə eləsə virus eləyəcək. Virus yox, virus. Söhbətiniz eləyin, bəli, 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 bəli. Nə danışırsınız? Əziz tamaşaçılar, aldığımız son məlumata görə Əhmədlidə Prius metronun içərisində düşüb qatarla toqquşub. Biz indi özümüzü hadisə yerinə çatdırırıq. Gəl, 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 tez, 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 tez. Mənə bax, sən də bizon aldın. Və sənə demədim, bizonun yanında atışdırmağa nə sal? Bir sənə bax, əslə qalanda, futbola baxanda, bizondan başqası yalandır. Əşi, hə. Xüsusilə bu dəqiqə tələ çıxmış White Diamond. White Diamond-dan iyi qolları sayda özün üçün bildir. Getdik futbola baxmağa. Bu çikodur. Bəli. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Bu bütün tükanlarda var. Var. Doğrudan. Sponsorumuz X-Lady Giyim Mağazasıdır. X-Lady-də xanımların zövqünü oxşayan orijinal qiyimləri əldə edə bilərsiniz. X-Lady 2 ünvanda sizin xidmətinizdədir. Neftçilər metrosunun çıxışı və Nərmanov metrosunun çıxışı. X-Lady sizə çox yaraşacaq. Təşəkkür edirik, təşəkkür edirik. Heç vaxt aparmadan üçüncü səhnəci təqdim etmək istəyirəm. Ümumiyyətlə, zaman keçir, məkan keçir, vaxt keçir. Hər şey dəyişir, dəyişirməyən bir dənə xüsusiyyət var. O da bizim əziz xanımlardadır, qısqanclıq. Bəli, uya bax, uy, oradan uy gəl. Qardaşın yarısı yox da. Həqiqətən də. Əslində, baxırıq əvvəlki dönəmə, tarixə. Həmin xanımlardır. Yəni, üstümüzdə pomada, nə bilim, o sarı tük, nə bilim, zövqə uyğun olaraq ağ tük, zövqə var. Axtaran xanımlar həmin axtarış davam edir. İndi də bizim telefondan nəsə axtarırlar. Ümumiyyətlə saxlayıram, elə səhniyə baxaq. Toydan gəldim, təmiz peşman oldum. Alqışlarınızla biz başlayaq. Toydan qayıdırsan? Demə, dün yarım saat oturub gəlir, hə? Dünən məndə dənən nə qayıdırsan? Dünən, dün sola da, dünən, dün sola da. Daha nə dedin, dedin, pürüzü aldım, şey aldım. Narim de, o da getməli, tə baxma. Yenə içmirsən o zəhrimardan? Vay, vay, vay. Sənə Fərhad doktor demədi ki, içki olmaz? Az elə Fərhad doktorla vururdum da səndə. Danışırsan elə ağzına gələn. Az yox, bu nədənlə? Bizim iş yoldaşıdır. Gədənin adı yadından çıxdı. O Abşeron ticaret mərkəzində onlar yer götürür. O çağırdı, dedim, gələyəm, şey eləyəcək. Çıxıb gəlirdim. Sana çıxı çağırdım, postu bana qatışı qapının ağzına ki, bəs mən sənin oğlun toyunda tez çıxmamışam da. Dedim, mən neçə tutmam, dedi, sənin oğlun toyunda mən axıra kimi qalıb marojuna yalamışam. Daha dedim, geçişdim, dedim, nəsə qaldı uşaqlardan, biraz vurduq elədik. Sən inanırsan ki, toyda oxuyurdu Aygün. Aygün gəlir, Aygün. Bunun İnstagramın oğruyuflar deyin. Elə qanı qaradı, elə qanı qaradı. Bütün mahallar qəmli-qəmli. İnandım sən. Deməlim, depresiyondayım lan toyun asırı işini elədi. Toyun oruqtasında oxudu tənha qadın. Axırda da o işığı söndürüm, oxuyuf. İşığı söndü, qaçdı, getdi. Daha şey eləsən də getmiyor. Muxtar. Yaş toy şöyükdür, amma yaş. Ay, Muxtar. Məcə. Muxtar, bu ikinci telefon nədir belə? İnanırsan, Aygün elə oxuyurdu, elə oxuyurdu. Deməli, ayazıdım, Deməli, Namik gəldi. Həmişə Namiki görəndə keyfi kökərdi. İnanırsan, yenə də keyfi kökərmədi, o qəmli-qəmli oxudu. Muxtar, Muxtar, bu telefon, ikinci telefon sənindir.
İnanırsan Aycun'un bir mahalları var ya. Sen fikrin bende de öyle, fikrin bende olsun ha. Aha bir şey kırmızı giyinir, maraklı maraklı. Kapkara giymişti. Sen alırsan dehşet duyuldu. Ceden yatak, ceden yatak. Muhtar. Geçti, ceden yatak. Muhtar, muhtar otur yerinde. Hayır. Otur yerinde. Üştürüm de dönün, üştürüm. Aç telefonu. Ha? Telefonun kodunu aç ver bana. Aç ver bana, gönlüm içinde neler var. Ne var. Mesajlar var, ne çekililer var. Aç ver bana. Nasıl? Bu ikinci telefonu. Hı. Hı. Aç. Abi açık da bu duruyor. Bunu ne diyeyim? İkinci telefonu bu. Bunun içine bakmışam. O biri telefonu bu. Ne oldu muhtar? Açmırsan? Açıram lan, aç. Ha, aç tez ele. Tez ele. Tez ele. Vah kazanma, çok fikirleşme. Tez ele, aç ver bana. İşçi düşmür de ama, işçi düşmür de ama. Ömür boyu maşının içine koydum. Muhtar, telefonun kodunu aç. Ver buram. Ha, benim de öyle bir telefon. Kimindi? Steve Jobs'un. Steve Jobs kimdi? Tamam şey, tamam bu telefon bu. Aa, muhtar. Yakışıydı. Muhtar, beni gec yerine koyma. Ben əsəbləşirəm. Muhtar, telefonu aç deyirəm. Kodunu aç, ver mənə. Aç telefonu ver buram. Mən səbirdən söz deyim. Hı. Bizim ailənin laf xarabı çıxıb ha. Laf xarabı çıxıb sağ deyirəm. Hə? Biz belə də öyledik. Biz belə də öyledik. Mən həmişə evə gələrdim. Gələn kimi sən məni qarşılayardın. Mənim bir qabağıma bir dərdi ki, hansı yeməkdən verim? Dərdim az yemək nədir? Ala bu günü getdik restorana. O ailə iti ver bizdə. Sən xəbəri var. O ailə yox. Sən də dur gedə restorana. Muxtar. Sən də gedə bir restorana. Muxtar. Bir dənə. Muxtar. O ailə. Sözə söz qatma. Muxtar, sözə söz qatma. Sənə axırıncı dəfə deyirəm. Bu ikinci telefonun kodunu aç ver mənə. Tez elə, söz araya söz qatma. Hanım, heç deyirəm. Bundan çox yansan, mən sənin nəsil atqaz eləyər mənə. Tez elə. Tez elə gözləyirəm. Tez elə kodunu aç telefonun. Aç görüm onun içində neler var. Mənim deyil bu telefon. Bəs kimindi? Dədəyin gör mənimdir. Mənim dədəmin görünə niyə and içirsən, ay Muxtar? Bəs mənim dədəmin görü var. O atı çıxı getdi, hələ də gəlməyim. Məlim oradadır. Bu deyirəm mənim deyil, mənim bu kimin də patologisidir o telefon. Mənim bir dənə telefonum var, hələ bax. Tərtəmiz, hələ kodlu modlu, hələ bax. Gör, mənim deyil, bu işdir, bu xatadır, bu xatadır. Mənə deyil, mənim bağla. Muxtar, bunu istəmirəm. Buna baxmışam, deyirəm. Onu aç. Muxtar, aç. Deyirəm, nə bir deyirəm, nə bir dənə gözlə, nə bir dənə gözlə. Müstəntiqsən sən, taqqa-taqqa, nədir, nə olur? Deyirəm, biz, ümumiyyətlə bizim ailənin təməli, təmizlikdir deyirəm. Hələ o qabaqda bizim ailəmiz. Qabaqda gəlirdin mənə və deyirdim, düş aşağı gedə bulvarı gəzə. O, yox deyir, səncə düş gedə bulvarı gəzə. Muxtar, muxtar, muxtar. Deyirəm, araya söz qatma. Tez elə telefonun kodunu aç ver. Az mənim də öz canımsın. Və kimindir? Az... Yardıma düşdü az kim? Az otu. Yardıma düşdü az. Gör, mən deyirəm bu telefondan da. İkinci telefon, boyu. Mamiyin əziz canısı. Bacının canı. Qardaşının ölmüşü mən bilirsən ki, mən o cəhətdən mən. Bu, qonşu Höcət var. O da məndən toya getmişdi. İşin olmuş ya, fikirləşmişdi. Höcətin telefonu götürüb gətirmişəm və sonra. Bu da, baxın. Höcətindir, qıbdan verim gəlin. Bir dəqiqə, Diyan. Otur, otur, otur yerində. Otur yerində. Hı. Sən bayra çıxsın, o telefonun içində nə var, nə yox, hər şey silib, süpürüb qayıdacaqsan. Heç də belə bayra çıxmırsan. Mən özüm Höcətin arvadına yığıram, çağırıram, gəl telefonunu götürür. Mənə işçi düşmür də, mənə işçi düşmür də. Axşam-axşam elə işləyim. Ayıldım, elə bil vurmamışam. Alo? Alo? Salam, Natiqə bacı. Salam, salam. Yoldaşın evdədir. Az mənim sənin ərindən nə işin var? Hə, bir dənə yoldaşı. Yoldaşınıza bir dənə telefonu verərdiniz. Hə. Yaxşı, yaxşı, yaxşı. Nə oldu? Gəlirlər. Ha, ver onu, ver onu, danışım sən də. Ver onu, danışım, hara gətirdirirsən sən? Sənə gətirdirir, sıra. Natiqə bacı. Natiqə bacı, bir dənə yoldaşıma zəhmət olmasa telefonu ver.
Yaxşı, yaxşı, yaxşı. Bir dəqiqə. Kromkada da eşidir sizi. Alo. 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 Hocat, nə təsən, ay hocam? Ştak kaldırırsan hocam. Eylendi Muxtar, eylendi. Hocat, gəlmə, bir şey deyəcəm. Arvat boyundadır, bana dikkatle kulağı as. Hey, Muxtar, benim arvatımın nömrəsi sen de məhzi. Sen arvatını yiyinirəm, ben sen danışırsan. Mənim arvadım yığıbdı, sənin arvadını. Sənin arvadın da telefonu verdi sənə. Başa, adlo verim sonra danışam. Hadi sözünü, de. Hoca, bu toydaki şehriyəndə sənin telefonunu mən səhvən götürmüşəm, arvad da eşidir. Ha bax. Telefonu götürmüşəm, telefonum məndədir, verəcəm. Mənim telefonum özümdədir axı. Gördün, Muxtar. Bəs nə oldu? Yəni də bir imkan ver, deyim ki, danışıq, qutarmamışıq şəra. Bu danışıq da, ümid sonda ölür. Ay hoca. Ha? Deyirəm ki, arvat ölümdədir. Hey, ayrı bir dərəm. Ha? Verəm telefonunu bayaq işçidi, toyda olanla mən götürmüşəm, evə. Ha? Arvat deyə bilir ki, mənim iki dənə telefonum var. Mən deyirəm, bu özətindir. Ha? Çatmadı tam. Çatdı, Ha, gəl götür telefonunu. Gəl lan, Gördün, Sən görsən, aralara gedib çıxırsan. Yaxşı. Mən deyirəm ki, cəmatdır, sən məni asıq, Mən sana söz deyirəm, məni asıq. Görsün, kişilərin çoxu ürəkdən gedir. Bir gün ürəkdən gedəcəm. Bir ürəkdən necə etməsə arasa gedəcəm, sən xatan var. Xatan var sənin. Dur yerində. Bir dəfə olar, iki dəfə. Deyirəm ki, telefon, mənim dənə telefonum var, aç bax. Aç bax. Biləcək. Aç da, aç bax. Aç da. Get qapını aşağı. Qapıyı aç. İndi biləcəyim. İndi biləcəyik. Muxtar. Salam əhim başı. Salam mələküm, Ay, Muxtar, sən başqa vaxt evə gələndə o telefonu ayağa altı rezin altına qoydun maşında. Nə oldu evə gətirdin onu? Şir olmuşam, Gör nə tərək isim səni. Telefonu götür, telefonunu ver gəlsin. Telefonu. Ver gedin mən, ver. Höcət qa. Höcət. Qonşu, siz mənə deyin görüm. Sizin telefonunuzun markası nə idi? Markası. Sən qonaq gəlir, qonağın qavağına bir almadan qoymaqdansa, bir alma ver, almanı dişləsin. Alma başını bırak, bir də çay ver, çay içərəm. Hə, alma ye, alma daha yaxşı, alma dişlə, də. Şeydir, iPhone-dur. Gördün. Gördüm, əfəyət canım. Ver, gedim mən, iPhone-dur. Yaxşı. Bunların ikisi iPhone-dur. Hansıdır sizinki? Doramayın lan. Yerim 7 tane not var, Dora mi fa sol. Deyirəm, sənlə yarış edir, deyir hansı, şey, deyirəm qabaqlar bizim oyunlarımız vardı. Bən öfşə, bəndə düşə, bizdə sizə kim düşə, adı gözəl, özü gözəl, bən öfşəyi. Mehim başı, bən öfşəyi mənim telefonumdur. Mən getdim, iki salamat qalın. Gördün. Dava, sən get. Gecəli xeyirə. Görüşərik. Hə, yaxşı, Gördün. Keş. Salam əleyküm, axşamınız xeyir olsun. Axşamınız xeyir. Nə məsələdir gecə-gecə, ay qonşu? Pekapoləmi yox gəldi. Qonşu. Bələşirəm. Qonşu, heç bir narahatçılığa səbəb yoxdur. Yoldaşım sizin yoldaşınızla bir yerdə toya getmişdi. Oradan da bir yerdə qayıdıblar. Qayıdana səhvən onun telefonunu götürür. Gedək. Bir dilən görmə. Gedək.
Başa düşmədim. Səhvən yoldaşım sizin yoldaşınızın telefonunu götürüb. İndi gəldi, onu qaytardıq. Başa düşmədim, Höcət. Nə var? Bu telefon sənin telefonu deyil mi? Nə telefon? Bu telefon. Hansı? Sənin telefondur, bu Höcət. Yox, yox, yox. Mənim telefonu deyil mi? Deyil, qarşında sözdür, danışır özündən. Gidək, əy! Əy, deyən görün, əy, nə gedək? Nə gedək salmısın, hə? Abi, dən. Muxtar. Hadi. Telefonumun kodunu aç, ver, bura. Bir dənə gözlə, bir dənə gözlə. Gör, nə deyirəm? Bu telefon mənim telefon. Bunu götür. Sən də onsuz da 3-4 dəfə gedib gəlib də. Öyrəncəlisiniz siz. Bildin? Yaxşı. Həm də bu getsə qayıtmayacaq, o getsə bir həftəyə qayıdacaq. Başqa nədən? Onun üçün nə edir? Səninki elə sarı. Yaxşı. Keçmə görəm. Kimin telefonu? Mənim telefonumdur. Bu sənin telefonundur. Mənim telefonumdur. Sənin telefonun evdə stolun üstündədir. Höcət, yoxsa sən gizli-gizli iki dənə telefonu işlədirsən, mənim xəbərim yoxdur, Höcət. Al, bu oyunu tez elə. Belə şeyin var asan. Han? Otur. Otur, otur. Ailəni dağıtma. Yığış, yığış, yığış. Sən qudurmusam, 175-ə işə düzələndən qudurmusam. Çox qudurum, Muxtar qardaş. Çox qudurum. Çox qudurum bu. Mən bir dənə gəl görməyəm. Nə qədəsəsiniz? Mən nə qədəsəsin, hə? Sənə bax, uşağınızı atlayayım, mənə sağlıq gecə axtı, qabansam dalınırsınız. Mən telefonu gör, Allah telefonu ver, zibri məndən uzaq edin, hə? Tək dənə görəyəz. Əti ya, görmə. Az, gedə evimizə, şimizə. Az, gedə evimizə, şimizə ailə olar, başımıza atlasak, yatar. Bu! Sənin telefonu gördü o. Muxtar. Muxtar, uzatmadan telefonun kodunu açırsan, verirsən mənə. Hə? Sənin heç başın yox imiş, hə? Meyli bildim, səndə var, məsadiyim yoxdur. Həqqi yoxdur. Niyə? Halbı telefonu bilmişsən kimindir? Yox, kimindir? Nasıl Höcətindir, hə? Höcət arvadının yanında nə? Dərdəsin ki, mənimdir. Şəxsən, mən olsam arvadının yanında deyərəm, mənimdir. Yox. Demərəm. Mən bunu desəm, sən bunu açsan, deyələ, ailə daram dağım dağları. Bəhsə, bəhsə, nə? Burada bir dənə şəkillər var ki, sirkələrəri ailə. Danışırıq. Buyur. Burada bir video var ki, ekskavator ver evin qabağına və salam. Dağıt geçsin. Bu nədir? Beş dənə, deyəmə, ona görə görmüşsən, sıradan aradan çıxdı. Mən də onu deyirəm ki, əyər get, əyər get. Mən bir dənə telefonum var. Anam, tərtəmiz, tərtəmiz. O, o! O, oy, oy, oy. Bunu aşma, bunu at dənizin altına bilə gəlsin. Batsın, hə. Olacaq, bu onun. Mən buna parımı verim. Nətər verirsən, arvadının yanında verirsən. Yox, söndürəyim, qoyuyam təkərin üstünə belə. Bu səhər gəlib atıb götürək, işlər var da, işlərə şey var, sən bilmirsən. İşlər var, işlər var, sən dəmir, sən gilin. Sən gilin, aparam bunu qulaq çatır. Yaxşı, gözlə, gözlə bir yerdə gedək, gözlə bir yerdə gedək. Uy, ayazıldım, təmiz açıldım. Bura bax, dədəmin mağazasıdır. X-Lady. Qadın geyimləri. İki yerdə mağazamız var. Biri neftçilər metrosunun çıxışında, biri də metro parkından üzbəüz. Burada hədiyə kartları var. 100 manatlıq hədiyə kartı, 200 manatlıq hədiyə kartı. Həm qiyməti cibə uyğundur, həm də ki, hazır kartları işimizi asanlaşdırır. Bəli. Sponsorumuz Şəssi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şəssi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şəssi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şəssi, illərin təcrübəsi. Salam mələkim. Salam mələkim, salam mələkim. Usta, bəli. Sən mənim bağımdakı hovuz düzəldirsən. Deyirəm, birdən onun o mozaikaları qoparayım. Qardaşım, narahat olma. Sənin bağında tikinti, təmir işlərini hamısını fiberlə görmüşəm. Doğrudan. Bax, mozaikaların fiberlə yapışır. Nə danışıram? Kafil metlağın fiberlə yapışır. Ağlayın fiberlə yapışır.
Özel fiber elə şeydir ki, magnet kimidir. Yapışdı qopur. Nə vaxt lazım olsa qulluğunda. Sponsorumuz New Holland'dır. Kənd təsərrüfatının lider brendlərindən olan New Holland'ın müxtəlif təyinatlı traktor və kombaynları mövcuddur. Bu traktorların bir sıra universal modellərində mövcud olan Power Shuttle funksiyası sürətə qutusunun eyni pilləsində eyni sürətlə irəli geri hərəkəti, GPS funksiyası isə dəqiq səhvini təmin edir. New Holland brendinin müxtəlif təyinatlı traktorlarını və kombaynlarını 40% dövlət subsidiyası, nəqd və ya leasinglər, Prior Leasing'in ölkəmizdəki 20-dən çox satış nöqtəsindən əldə edə bilərsiniz. Və dostlar, bizim təşəkkürlərimiz var. Təşəkkürlərim öncə büyünlərim, hamımız bizim üçün əzizsiniz, xoş gəlmişsiniz. Amma bir nəfəri qeyd etməsəm, bizim gözəl müğənnimiz, dostumuz Orxan Babazar da burada, dalgıçlarınızla. Orxan, xoş gəlmişsən. Orxan həm dostumuz da, həm də bizim eyni camiyədə çalışır. Qazi qardaşımız. Eşq olsun, bəli, bir qardaşı qeyd edəmişsən. Başımızın tacıdır. İzinimizdir, xoş gəlmişsən qardaş. Bax, eşq olsun. Qurbana da balasıdır, Allah saxlasın. Öpürük səni, xoş gəlmişsən qardaş, başımızın tacısan. Və bizim Qarabağımızın dahi futbolçusu Səttar mənim. Gəlirdim ona da. Mən gəlirəm, mən sənə tükərləm. Səhtər müəllim, əfsanəvi oyuncusu, Qarabağımızın kapitalı və nəhayət Qarabağımızın bu dəqiqə məşqçi korpusuna çalışır. Eşqozu, xoş gəlmiş Səhtər müəllim. Bizim təşəkkürlərimiz var, bizi səhnə geyinməni təmin edən Arzumun butiqinə bir alqışlayıram, dostlar. Və şəxsən bu kostuma görə atama bir alqışlayıram, atama alın bunu mənə üçün. Sizlə sağollaşırıq. Gələn həftə eyni vaxtda, eyni zamanda görüşmək üzrə. Çalışın, qalabaq.